Selam değerli YouTube izleyicilerimiz. Bugün size hem kupçası olan hem merkezi kanalizasyon sistemi olan dördü otaqlı tam təmirli həyət evimizi təqdim etməyə gəlmişəm. Evimizin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsidir. 217 nömrəli marşrut yolundan cəmisi 100 metr məsafədə. 2 sot yarım torpaq sahəsində yerdən də 10 daş kürsüdə tikilib. Evin sağ tərəfindən padvalına girişi görürsünüz. Padvaldan keçid edib. Otaqların hamısının alt hissəsini rahat şəkildə gəzə bilirsiniz. Evin arxa tərəfində isə göstərəcəm. Qapısının üstündən də çardağına girişi var. Evin həyəti tamit daşlarından döşənilib. Tikintisi zamanı yüksək keyfiyyətli materiallardan istifadə olunub. Hər tərəfi də yaşayış olan yerdir. Bu evimizin arxa hissəsi. Dörd otaqlıdır. Ümumi sahəsi 125 kvadrat metrdir. Bütün kommunalları, sayğacları hamısı qoyulub. Həyətində çox gözəl besedkası var. Həyətinə maşın da rahat şəkildə daxil ola bilər. Bir neçə maşın həyətinə yerləşir. Besedkasını da göstərim sizə. Besedkamızın içərisi ağlay daşlarla yığılıb. Qiyməti də mükəmməl bir qiymətlə satışa çıxıb. Yol kənarı ev, kupçalı, kanalizasiyalı qiyməti cəmi 87.000 manat deyilir. Real alıcılarımıza da qiymətli indirim ev sahibi tərəfindən olunacaq inşallah. Kim alacaqsa Allah həm alana həm də satana xeyir versin. Pilləkənlərimiz də hamısı ağlay daşlarla yığılıb. Evin ətraf hissəsini də göstərirəm sizə. Bu da çardaq hissəsində olan giriş. Və məlumatları bir daha təkrar edirəm. Abşeron rayonu Məhəmmədli qəsəbəsindəyik. 217 nömrəli marşrut yolundan üzr istəyirəm. 100 metr məsafədə 2 sot yarım torpaq sahəsində yerdən 10 daş kürsüdə tikilib. 4 otaq 125 kvadrat sənədi kupça. Evin pəncərələri hamısı şəbəkə pəncərədir. Aboyları vurulub polunun. Lakına qədər hamısı çəkilib. Kombi xəttində görürsünüz. Evin qapıları da bahalı qapılardır. Bura uşaqlar üçün nəzərdə tutulan yataq otağıdır. İndi uşaq otaqlarında pəncərənin hamısını yuxarıdan yerləşdirirlər. Balacaların əl çatmasın deyə. Qiyməti də 87.000 manat. Bizim səhifədən gələn müştərilərə ev sahibi tərəfindən həmişə xüsusi indirim olunub. Yenə də gözlənilməz indirimlər bizdə. Əzizlərim, evlə bağlı əlavə ilə sualınız olarsa, buyurun zəng eləyərək məlumat ala bilərsiniz. Əziyyət çəkib hələ də videomu izləyirsinizsə, kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Bu da sondakı sanitar qovşaq. Göz haqqınızı halal edin.